Vinitsa bölgəsində raket hücumları nəticəsində təxminən 1000 kvadrat metr sahədə yanacaq sürtkü materialları anbarında yanğın baş verib və inzibati binanı qismən dağıdıb. Günorta saatlarında olan məlumata görə 4 nəfər dağıntılar altından çıxarılıb, onlardan biri həyatını itirib. Hazırda axtarış davam edir. Hadisə yerinə Fövqəladə Hallar Dövlət Xidmətindən 111 nəfər və 21 texnika cəlb olunub. Thank you.